Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Əhmədlidə 2000 kvadratlıq bir obyektimiz satışa çıxıb. Hörmətli izləyicilər, buyurun, baxın. Abunə olmağı unutmayın ki, yeni satışa çıxan evlərdən, obyektlərdən xəbərdar olasınız. Hörmətli izləyicilər, obyekt həm Şadlıq evi üçün yararlıdır, həm də Xeyşər evi üçün yararlıdır. Bura həyət yanı sahəsidir, yəni parkovka üçün olan ərazisidir. Bu ərazini ətraflı qırağdan çəkin, baxasınız. Obyekt tam paket qutsalı bir obyektdir. Obyektin yan yörəkdən hamısı çəkin, diqqətlə baxın, üzü ağlaylıdır. İçinə, ikinci mərtəbəsinə təmir lazımdır. İndi daxil olaq içinə. Həyətiyyənin sayəsindən tanış olduq. Keçən sayəsindən tanış olaqın. Girən kimi bura geniş bir dəhlizdir. Diqqətlə çəkirəm, baxın. İki dənə aşağıda arzı zalı var, yuxarıda da əlavə iki dənə zal yaratmaq olur. Bax, bura müdür otağıdır. Bura müdür otağıdır. Obyekt altı üstü 2000 kvadratdır. Bax, burada bir geniş arzı bir yekə zalı var. Diqqətlə çəkirəm, baxın. Hal-hazırda bura xeyşər kimi istifadə olunur, amma bunu Şadlıq evinə kimi də çevirmək mümkündür. Sadəcə təmir lazımdır, dəyişikliklər lazımdır. Yekə zalı təqdim elədik sizə, indi kiçik zalı da təqdim eləyək sizə. Burada da bir, yenə ayrıca bir zaldır. Geniş bir zalı var. Demək, bu iki zalların arasından buradan ayrıca bir mətbəxtdir. İki zalı da istifadə eləmək olur. Burada mətbəx hissəsidir. Geniş bir mətbəxi var. Buradan da yine geniş salı bir çekirəm, ətrafına baxın. Burada yine kiçik zaldır, yine təqdim edirəm. Hörmətli izləyicilər, buradan yine çıxdıq dəhliz hissəsinə, geniş bir dəhliz var. Bax, buradan ayrıca bəylər üçün santar qovşağıdır. Burada bəziləri təmir olunub, bəziləri qalıb, yəni təmirə ehtiyac var. Yuxarı mərtəbəyə ümumiyyətlə təmir lazımdır. Burada ikinci santar qovşağıdır. Burada da yəni yarım çıxdı. Demək, hörmətli izləyicilər, buradan da yuxarı mərtəbəyə ayrıca bir çıxışı var. Monolitlə betonlar tökülüb, pləkanlar tökülüb. Amma indi keçəyin o tərəfdən yuxarı ikinci mərtəbəni sizə təqdim edək. İndi keçəyin yuxarı mərtəbələrə qalxaq. Bəyək qeyd eləmişdim, yuxarı mərtəbələrdə təmir yoxdur. Bax, bura pləkanlar tökülüb beton monolitlə. Yuxarıda da eyni kvadrat, 1000 aşağı kvadratdır, 1000 də yuxarı kvadratdır. Bax, burama təmirsizdir, yenə
diqqətlə çəkirəm, baxın. Pəncərələri qoyulub bəzi yerlərin. Burada ayrıca bir zalı var. Burada da yine çok bir geniş bir toy eləmək için çok geniş bir yekə bir zaldır. Demek ki bu zaldan da burada ayrıca bir mətbəx yeri ayrılıb burada. Buradan da ayrıca bir mətbəx yerdir. Bak, bu pləkən də burada bayağı qeyd eləmişdim aşağıdan. Oradan qalxan bir pləkəndir. Bayağı qeyd elədim. Mətbəxdən, zallardan qalxan bir pləkəndir. Ayrıca iki yerdən çıxışı var. Qeyd eləyəm. Demək, hörmətli izləyicilər, ətrafı buranı çəkdim. Yuxarıda da ayrıca yenə bir burada da ayrıca bir yenə zalı var. Yəni yuxarıdan aşağıya nəsə burada dizayn yaratmaq olar. Diqqətlə çəkirəm. Baxın. Buranı da bir ayrıca zal eləmək olar. Burada da ayrıca istifadə eləmək olar nəsə. Bax, buradan da yuxarıdan aşağını çəkirəm. Diqqətlə baxın. Bak, buradan da yine buranın ayrıca bir yine burada neyse mətbəx zadı var. Neyse nəzərdə tutulub. Ya mətbəx nəzərdə tutulmuş bir otaqdır. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz için təşəkkür edirik. 2 masa Allah xeyrin versin.